mərkəzində qüdrətli ordunu düşmən mövqeylərini və qanlı qüvvətini darmadan edərək Ərdər rayonunun Madagil və Tavuz kəndlərini, Cəbrayıl rayonunun Möhtili, Satırlı, Aşağı Maralyan, Şeybək və Quysay kəndlərini, Füzuli rayonunun Aşağı Əbdurrəhmanlı kəndini işğaldan azad edib. Bu münasibətlə Ali Başkomandanımız Azərbaycan xalqını təbrik edir. Eyni zamanda Madagiz kəndinin tarixi adını bərpa edərək Qoltan adlandırır. Ali Başkomandanımızın rəhbərliyi ilə Azərbaycan ordusunun uğurları davam edir. Tezliklə Azərbaycanın işğalda olan bütün əraziləri azad ediləcəkdir. Yaşasın Ali Başkomandanımız, yaşasın Azərbaycan xalqı.